Amma mənə siyasətçilərin Moskvadan Qarağəbağa Azərbaycanı verməsi ilə bağlı bəyanatları düzgün deyil. Bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov G20 sammitindən sonra keçirilən mətbuat konfransında bildirib. O vurğulayıb ki, Ermənistanlı hansısa xadimin bu açıqlaması düzgün deyil. Nazir deyib ki, bununla yanlış və vicdansız bəyanat təsəvvür etmək çətindir. Amerika Birləşmiş Ştatları, Ermənistan birgə təlimlərinə də münasibət bildirən Lavrov bildirib ki, NATO ölkəsinin canı Qafqaza soxulmağa təhşmasında yaxşı heç nə yoxdur. El Lavrov onu da vurğulayıb ki, İrəvanın KTT çərçivəsində təlimlərdən imtina etməsini nəzərə alsaq, Ermənistan və Amerika Birləşmiş Ştatları arasında təlimlər qəribə görünür. O bildirib ki, Rusiya Ermənistanın Amerika Birləşmiş Ştatları ilə hərbi təlimlər keçirmək niyyətindən təəssüflənir. Qeyd edir ki, sentyabrın 11-20-sində Ermənistan Amerika Birləşmiş Ştatları hərbi təlim keçirilməsini planlaşdırır.